Hazırladığım video vasitəsilə siz sifarişi təsdiq etdikdən sonra sifarişin üzərinə dəyişiklik etmək istəyirsinizsə, hansı məhsulu sifarişdən çıxartmaq və yaxud da hansı məhsulu əlavə etmək istəyirsinizsə, yadınızdan çıxan məhsulu və yaxud da hansısa promo aksiyadan məhsul götürmək istəyirsinizsə, bir sözlə sifarişin üzərinə necə dəyişiklik eləyə bilərsiniz, baxın bunun haqqındadır. Bunun üçün mən yenə də telefonumda Faberlik proqramına daxil oluram, 3 xəttə vururam və zakazı bölməsinə daxil oluram, sifarişlərin bölməsinə daxil olduqdan sonra baxıram, hansı sifarişdə dəyişiklik etmək olar. Hansı sifarişi ki biz yeni təsdiqləmişik və sifariş yığılmaqdadır, həmin sifarişin üzərində dəyişiklik etmək mümkündür. Baxın, burada mənim sifarişim var, Gatov Kızborki statusunda. Vururam sifarişin üzərinə. Baxın, burada mənim sifarişimdə, deməli, oranjeriya orkide duxusudur. Ətiri də 3 ədəd vurmuşam. Mən istəyirəm ki, burada dəyişiklik edim. Deməli, itoq 33 manat 85 qəpikdir, ödənilməsi summa. Və burada 3 ədəd qırmızı nöqtə var, aşağıda sağ tərəfdə. Vururam bura. Baxın, burada ruçka qələm işarəsi var və zibil qabı işarəsi var. Yəni, əgər mən sifarişi silmək istəyirəmsə, ümumiyyətlə, udalit etmək istəyirəmsə, onda bu zibil qabı işarəsinə vururam. Sifarişdə hansısa dəyişiklik etmək istəyirəmsə, ruçka işarəsinə vururam və hə düyməsinə vururam. Baxın, mənim sifarişim açıldı. Və istəyirəm sifarişə bir ədəd də ətir əlavə edim və yaxud da çıxım, fərqi yoxdur və yaxud da pirusdan hansısa bir ətiri əlavə edim. Bu mənim öz seçimimdir. Sifarişdə əlavə dəyişiklik etdikdən sonra, məsələn, ətirin birini artırdım və yenə də aformit düyməsinə vururam. Promo aksiyadan, yəni aksiyalar bölməsindən istədiyim məhsulu seçmək istəyirəmsə, yenə də eyni qaydla əlavə edə bilərəm. Dali düyməsinə vururam və Utverdit, yəni zakazı təsdiq etmək düyməsinə vururam. Baxın, bu da oldu sifarişimizin üzərində dəyişikliklər.